Hər birinizi xoş gördük. Bu günləri Azərbaycan Respublikasının qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin maliyyə yardımı, öyrədərək öyrənir gənclərin intellektual inkişafına dəstək ictimai birliyinin təşkilatçılığı ilə icra olunan Solo Brain intellektual turnirinin qrup mərhəsinin növbəti oyununda sizi salamlayırıq. Bildiyiniz kimi bizdə seçim turu keçirildi. Seçim turunda ən yaxşı nəticə göstərən 16 gənc qrup mərhəsində vəsə qazandılar. Artıq 2 qrupun görüşləri keçirilib. A və B qrupundan hər qrupunda 2 ən yaxşı nəticə göstərən iştirakçı qarın finala vəsə qazandı. Bu günlər isə C və D qrupunun oyunları keçiriləcək. Yenə qaydalarımız dəyişmir. Hər qrupda 4 iştirakçı var və iştirakçılara 16 sual təqdim olunacaq. 16 sualda ən çox düzgün cavabı olan 2 iştirakçı isə növbəti mərhələyə vəsə qazanacaq. Əgər 16 sualdan sonra bərabərlik durumu olarsa, əlavə suallar səslənə bilər. Qaydalar aydındır? Bəli. Lap yaxşı. Bildiyiniz kimi oyun braiding formatındadır. Sizdə düymələr var. Sual mən tərəfinə, aparıcı tərəfinə oxunduqdan sonra vaxt getdi deyiləcək. Vaxt getdi deyiləndən sonra isə sizin artıq cavab vermə hüququnuz olacaq. Ondan sonra düymələri sıxıb cavablandıra bilərsiniz. Kim daha sürətlisə, kim düymədə daha cəhdlisə, ilk cavab vermə hüququ həmin iştirakçıya veriləcək. Suallar ümumi dünya görüşünü əhatə edir. Daha çox faktoloji dediyimiz qismə aiddir suallar. Mən düşünürəm ki, artıq qaydalar sizə aydındır. Sualınız var mı? Yoxdursa, buyur, onu eşitirəm səni. Digər iştirakçılara ötürülür. Eyni zamanda fal start olarsa, yəni iştirakçı vaxt getdikdən əvvəl düyməni sıxarsa, o cavab vermə hüququnu itirir və digər iştirakçıların cavab vermə haqqı yenə yaranır. Maksimum ancaq fikirləşmək vaxtı 20 saniyədir. Ən əsas vaxt getdikdən daha çox mənim öz düyməm olan. Bu gün C qrupunun ilk oyunudur. İlk oyun C qrupundadır. C qrupunda Qədimli Onur, Allahverdi Furqan, Süleymanov Nəsimi və Abdiyev Elçin yarışacaq. Bütün iştirakçılara bir daha uğurlar arzu edirəm və sualları səsləndirilməsinə keçirəm. Sual nömrə 1. Bu, yeganə ölkədir ki, öz adını kimyəvi elementdən götürür. Vaxt keçdi. 10 saniyə qaldı. Öz adını kimyəvi elementdən götürür. 2, 1. Təəssüf, ilk sualın cavabı oyunçular tərəfindən səsləndirilmədi. Versiyalar var idi? Almanya. Xeyr. Doğru cavab Argentina idi. Argentina, Argentina götürdü. Argentina kimyəvi element adıdır. Gülüşün, bəli. Stallone'nin baş rolu oynadığı bu 6 seriyalı filmin 2 seriyası 225 milyon gəlir gətirmişdi. Vaxt getdi. Yaşıl. Cavab var. Bəli. Sarı. Bəli. Yanlışdır. Silvester Stallone'nin oynadığı bu döyüş filmi məşhur. 6 dənə ayrı-ayrıqda film çıxıb. Vaxt bitdi. Bəli. Söhbət Rocky-dən gedirdi. Bu sualda doğru cavab səslənmədi. Üçüncü suala keçirik. Diqqətli olaq. Düşünürəm ki, o qədər çətin suallar deyil, bir qədər özünüzü toparlayıb cavabları verə bilərsiniz. Əgər bilirsiniz, düyməni möhkəm sıxın ki, sizin düymənin aktiv olduğu bilinsin. Sualı nömrə 3 belədir. Uşaq və buz şeirinin müəllifi bu şairimizdir. Vaxt etdi. Narıncı? Mirzə Əkbər Sabir. Doğrudur, Mirzə Əkbər Sabir. Oyunda ilk qalın, Furqan qazandı. Vaxt etdi. Yaşılı? Yanlışdı. Sarı? Doğrudur, Ford. Ford? İhtiyacı, sıxmaya ehtiyac yoxdur. Doğru cavabı Süleyman Nəsimi verdi. Mustaf Məhz Ford şirkətinin istehsal etdiyi avtomobillərdən birinin adı. Eləcə, tam adı Ford Mustafdır. Sual nömrə 5. O, 1256-cı ildə Elxanilər dövlətinin əsasını qoyub. Vaxt getdi. Yaşıl. Səhvdi. Narıncı. Yanlışdı. Elxanilər 1256. Zalim, səssiz olmaq qarşı edəyim. Düz.
2, 1, 0. Bu, Gülakin ondan sonra. 5-ci sual. Bu musiqi janrının adının mənası göy rənglə bağlıdır. Vaxt getdi. Bu musiqi bağlıdır. Göy. İngilizcə göyə nə deyirlər? Ona uyğun bir musiqi janrı var. Yaşıl. Caz. Yanlışdır. Digər iştirakçıların 5 saniyəsi var. Yox, Namşatov, bilmiyorum. Tamam. Sarı. Yox. Yanlışdır. Göy rənglə bağlı olan. Onun üçün 3 saniyə. Cavab yoxdur. Söhbət bluzdan gedirdi. Bluz janrı. İngilizcə göy nədir? Blues. Blues janrının adı da məhz bluzdan yaranır. Touchdown, yəni yerə toxunuş, bu idman növünə aid termindir. Vaxt getdi. Fast start oldu, yaşıl düymə. Topu yerə toxunmaq vacibdir. Sarı. Yanlışdır. Sarı da touchdown verdi. Onun üçün 8 saniyə. Touchdown. Yanlışdır, basketbol deyil. Artıq esir oyuncunun daha benim ümidi yoxdur. Tacdan, yoldaşlar, Amerika futbolunun əsas hal qazanmağına tacdan deyil. Oyuncular topu bir tərəfdən digər tərəfə aparıb yerə vurmalıdır. Və buna tacdan deyilər. Bu oxşar idman növü reqlidə var, amma reqlidə topu yerə toxundurmaq cəhdlərdə var, tacdan var. Bəzən qarışdırırlar idmanlar. Daha doğrusu 8-ci sual səslənliyi üçün mən xalq bilməsini tanış edim. Artıq yarılamışım 16 sualı, ona görə xallara gedirdim. Qədimli onun aktivində hər əlik xalq yoxdur. Allah verdi Furqan 1, Süleyman Nəsim 2, Abdiyev Elçin aktivində xalq yoxdur. Məncə çox da həyəcanlanmağa dəyməz, o qədər də çəkin suallar deyil. Diqqətlə dinləsə, rahatlıqla cavabını tapacaq. Növbəti 9-cu sual belədir. Qara Yuluq Osman bəyin nəvəsi olan bu hökmdar Ağqoyunlu dövlətinin əsasını qoyub. Vaxt getdi. Sarı. Uzun Həsən. Doğrudur, Uzun Həsən. Süleyman Nəsimi növbəti xalını qazandırır. 1786-cı ildə Michel Gabriel Pakart və Jacques Balmanın Monqulanı fəth etməsi bu idman növünün başlanğıcı hesab olunur. Vaxt getdi. Sarı. Qəbul edirəm, alpinizm. Doğru cavabdır. Süleyman Nəsimi haqqında növbəti xalayan biraz gedir. Bənzədir. Onu İspan dilindən tərcümədə kiçik Venesiya mənasını verən sözlə adlandırıblar. Vaxt getdi. Narıncı. Doğrudur, Venesiyalar. Furqan aktivinə ikinci xala yazdırdı. Venezuela İspan dilində kiçik Venesiya deməkdir. S qrupunda 16 sualdan sonra Qədimli Onur 1 xal, Alaferdi Furqan 2 xal, Süleyman Nəsimi 6 xal, Abdiyev Elçin 0. Ən çox xal toplayan Abdullayev Nəsimi qrup qalibi kimi, Alaferdi Furqan isə qrup ikincisi kimi növbəti mərhələyə rəsmi qazandı. Sual nömrə 1. O, nüfuzlu boks jurnalı Ring tərəfindən ən çox ilin boksçusu elan edilən idmançıdır. Fairstar yaşlı düymə zəhərləmək ümumiyyətirdi. Vaxt getdi. Qırmızı. Məhməd Əli. Doğrudur, Məhməd Əli. Artıq D qrupunun oyunları başlamaq üzrədir. D qrupunda yenə əvvəlki qruplarda olduğu kimi 4 iştirakçı mübarizə aparacaq. Əliyev Nəsimi, Nəbiyevə Şəymə, İbrahimova Fatimə və sonda Abdullayev Mehran. İştirakçılara 16 sual səslənəcək. Yarışmamız breyling formatındadır. Sual səslənəndən sonra vaxt getdi deyilir. Aparıcı tərəfindən, mən tərəfindən alqışıq yandırılır və o zaman sizin cavab vermə haqqınız olacaq. Düyməni ilk sıxan iştirakçı cavab vermə hüququna sahib olacaq.
Məncə qaydalar hamıya aydındır, artıq başlaya bilərik deyə düşünürəm. Gəl ondan əlavə bir dəfə düymələri yoxlayaq sonra. Sual nömrə 2. O, qədim Roma mifologiyasında dəniz allahıdır. Yenə vaxtın əvvəl basılan düymə oldu, darıncın. Düymədən o nəviyə başlayamak cavab verin, mümkün edildi. O, qədim Roma mifologiyasında dəniz allahıdır. Vaxt etdi. Kırmızı. Yanlışdır. İki, bir. Bax, doğru saatdir. İkinci sualın doğru cavabı Neptun idi. Neptun, Roma mifologiyasında dəniz allahı idi. Sual nömrə 3. Divarda şəkil çəkməklə qeyd edən savadsız Kəblə Əzim bu heykəyənin əsas personajıdır. Vaxt getdi. Alacağı borclarını divarda şəkil çəkməklə qeyd edən savadsız Kəblə Əzim bu heykəyənin əsas personajıdır. Yanlışdır. Kəblə Əzim. Vaxt bitdi, doğru cavab səslənmədi. Söhbət saqqalı uşaq heykəyəsindən gedirdi. Mahir. Formula 1 yarışlarında əsas uğurlarını bu komandada qazanıb. Vaxt getdi. Qırmızı. Doğrudur, Ferrari komandasında qazanıb. Nəsimi növbəti xalı qazanıb. Uzunluğu 1072 km olan bu çaya el arasında xanlı deyilir. Vaxt getdi. Uzunluğu 1072 km. Qırmızı. Yanlışdır. Uzunluğu 1072 km olan bu çaya el arasında xan da deyilir. Xan bu çayı nə qədər? Narıncı? Aras çayı. Doğrudur, Aras çayı. Şəymən iş xanını qazandır. Nə deyilir Şəymən? Qazaqlı ozanlardandır. Dədələ qəbirlə tanınır. Həmçinin dədələ zərbətlə deyilir. 8-ci sual başa çatdı. Biz Ekvatordayıq. Xal nümunəsi tanış edirəm. Əliyev Nəsimi, qırmızı düymədə 3 xal. Nəviyyə və Şəymən, narıncı düymədə 2 xal, İbrahimov, Fatimə və Abdullayev, Mehranın saqqında xal yoxdur. Hələ hər şey ilərdədir, belə desək, növbəti sualları dinləyə davranılmaz. Sual nömrə 9. Freestyle və Butterfly məhz bu idman növünün terminləridir. Vaxt getdi. Cavabı bilən düyməni sıxa bilərdir. Freestyle, butterfly, kırmızı. Yanlıştı. Yanlıştı. Narıncı. Yanlıştı. Vaxt bitti. Üzgüçlükler. Təsdiq, bu çox məşhur fakt idi. Teatrda öldürülmüşdü, söhbət Abraham Lincoln'dan gelirdi. 10 həmçinin ən ucaboy ABŞ prezidenti idi. Sual nömrə 12. Yaponca deyil, müqəddəs dağ. Bəzdaq, qırmızı düymə cavab vermək mümkün deyil. Vaxt getdi. Yaponca deyil, müqəddəs dağ. Narıncı? Yanlışdır, dağ. 2 saniyə. Versiyyətəsində? Fuji. Tam adıyla Fujiyama, bəli, doğruydu. Yaponca müqəddəsdə Fujiyama ilə əlaqəlidir. 12-ci sual da bitirdik. Qarşıda bizi 4 sual göstərir ən azından. Sual 13. Paytaxtı Santiago olan bu ölkənin adının mənası soyuqdur. Vaxt etdi. Adının mənası soyuqdur. Qırmızı. Yanlışdır. Qırmızı. Yanlışdır. Yaşıl. Yanlışdır. İspanya istiyordur. Adının mənası soyuqdur. Antarktidaya yaxın bir tərəflərdə yerləşir. Bayda. Söhbət Çilidən gedirdi.
Sual nömrə 14. 8 mart tarixinin Beynəlxalq Qadınlar Günü elan edilməsi ideyası bu qadına məxsusdur. Vaxt etdir. Feminist liderlərdən biriyim. 8 mart Əməkçi Qadınlar Günü kimi qeyd olunmağa başlamışdı. Söhbət Clara Setkin'dən gedirdim. Sonuncu 16-cı sual. Onun hal-hazırki sədri Sahibə Qafarovadır. Start, qırmızı masa, qırmızı düymə cavab vermək.